Hamınıza salam, mən Vəliyev. Bugün sizə yenicə öyrənməyə başladığım, əslində bir xeyli müddətdir ki artıq biz bu proqramı öyrənirik, Python proqramından müəllimlər üçün faydalı bir tətbiq görəcəyik. Gəlin sözü çox uzatmadan Shift F10 vuraraq proqramımızı icra rejiminə keçirək və görək bu proqram bizim üçün nə edir. Bu proqram şagirdlərin adlarını və telefon nömrələrini, bu sizin istəyinizə görə başqa məlumatlar da ola bilər, toplayan bir proqramdır. Amma adi bir proqram deyil, yəni müəyyən qədər ağıllıdır. İndi görəcək ki, bu proqram bizim üçün nələr eləyə bilir. Misal üçün, bu dəqiqə proqram bizdən şagirdin adını istəyir. Məsələn, Əli adında bir şagirdi sistemə daxil eləmək istəyirəm. Dili düzəldək, Azərbaycan dilində qoyaq. Daxil edirik sistemə Əli. Böyük və ya kiçik hərif fərqi yoxdur. Əlinin telefon nömrəsini istəyir. 055 tutaq ki 521 12 29 belə bir nömrə əlavə olundu. Digər bir şagirdin adını istəyir. Məsələn, daxil edirəm Arzu. Arzunun telefon nömrəsini istəyir. Tutaq ki 070 70 707 olsun, 70, bir də 70 olsun. Belə bir nömrə. Başqa bir şagird istəyir. Təbii ki, verə bilərsiniz, amma mən siyahını uzatmaq istəmirəm. Bura boşluq qoyduğunuz zaman, ikinciyə də boşluq qoyduğunuz zaman sistem avtomatik olaraq bunu son olaraq qəbul edir. Və gördüyünüz kimi sizə həmin o şagirdin siyahısını çap edir. Və sizdən soruşur ki, nömrəsini axtardığınız şagirdin tam adını yazın. Məsələn, mən burada tutaq ki, Əlinin adını axtarıram. Siyahınız daha uzun ola bilər, 200-300 nəfər ola bilər. Əlinin adını yazan kimi Əlinin telefon nömrəsi çıxır. Təsəvvür edin ki, mən burada yeni bir adam, məsələn, tutaq ki, Elnur adında yeni bir şagirdi axtarmaq istəyirəm. Bu adda şagird daxil edilməyib. Bu şagirdi siyahıya əlavə edəkmi? Sizdən soruşur. Yəni, hə və ya yox deyə cavab verə bilərsiniz. Əgər yox desəniz, mən yazdım ki, yox. Bir dəqiqə bunu bağlayaq. Basic. Bəli. Yox desəniz, sistem heç nə etmir, davam edir. Mən Elnuru təzdən daxil edirəm sistemə. Elnuru yazdım. Deyir, əlavə edəkmi? Mən bu dəfə deyirəm ki, hə, əlavə et. Şagirdin adını gir deyir. Əvvəlki qayda ilə yazıram Elnur. İndi telefon nömrəsini gir. Tutaq ki 050-809. Tutaq ki, bilmirəm bu kimin nömrəsidir. Kimisə nömrəsi olsa inciməsin. Özümdən yazıram. Şagird siyahıya əlavə edildi. Siyahı çap olunsun mu? Sizdən ümumi siyahını görüb görməmək haqqında məlumat istəyir. Tutaq ki, mən buna desəm hə. Bu mənə ümumi siyahını çap eləyəcək və Elnur da içindədir. İndi mən yenə axtarıram. Tutaq ki, bir dənə Ləman adında bir şagirdi axtarıram. Deyir ki, şagird siyahıya daxil edilməyib, əlavə edəkmi? Tutaq ki, deyirəm ki, bəli, yenə də əlavə edək. Şagirdin adını istəyir. Ləman yazıram. Şagirdin telefon nömrəsini istəyir. Tutaq ki, 050. 50-505, tutaq ki 05-50 deyə bir nömrə girirəm. Və salam, siyahıya əlavə edildi. Tam siyahı çap olunsunmu? Yox dediyiniz zaman fikir verin, mən bura yox deyirəm. Yox dediyiniz zaman heç nə etmir və yenidən sizdən bu şəkildə istəyir. Fikir verin, yəni çox interaktiv bir proqramdır və sizinlə əlaqə saxlayır, siyahını yeniləyir. Və belə bir proqramın kodu da, bax, burada gördüyünüz kimidir. Bu kodu təbii ki, mən açıqlama bölməsinə əlavə eləyəcəm. Əgər kimlərsə istifadə eləmək istəsələr, buyurub istifadə eləyə bilərlər. Bu qədər deyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər hələlik.